Təsəvvür elə, məhsul alırsan, sənə endirim edirlər. Üstəlik, endirimli qiyməti 18 aya bölməyə də təklif edirlər. Xəyal kimi görünsə də, İrşad bunu sənin üçün real etdi. Bütün məişət texnikası və TV-lər tək nağd yoxdur. Elə kreditlə də endirimli qiymətə ilkin ödənişsiz, faizsiz, həm də 18 aya. Evə televizor lazımdırsa, sizin üçün maraqlı bir təklifimiz var. Sony brendinə məxsus 65 LED ekran Smart TV-yə nə az, nə çox 1000 manat endirim var. 3499 manata təklif edilən bu televizoru siz 2499 manata əldə edə bilərsiniz. Üstəlik, endirimli qiyməti 18 aya bölürsünüz və ayda sadəcə 138 manat 89 qəpik ödəməklə bu televizorun sahibi siz olursunuz. Paltar yuyan lazımdırsa, Samsung markasının ən çox satılan brendi Advoş'u təklif edə bilərik. Bu modelə 210 azayın endirim var. Endirimli qiyməti 18 aya bölürsünüz, ayda sadəcə 48 manat 89 qəpik ödəyirsiniz. Əgər soyuducu lazımdırsa və geniş ailəniz varsa, Samsung brendinin 3 qapılı soyuducusunu təklif edə bilərik. Bu modelə nə az, nə çox 530 manat endirim var. Endirimli qiyməti 18 aya bölürsünüz və ayda sadəcə 120 manat ödəməklə bu soyuducunun yeri sizin mətbəx olur. Çox sağ olun. Toz soranlar, ütülər və digər bütün xırda məişət əşyalarını da eyni şərtlərlə əldə et. 30 yanvara dək bu fürsətdən faydalan.